Selamımız, assalamu aleyküm, növbət tək sorulamız, 2018-ci ili isəb çıxalqan mexanik korobkin X3-ümüz boldu. Naxt bula 122 milyon sama verdik. Rahmat, Zoratik var maşin. Sağ olun, yine Zoran məkəsi Zorama padərk etdi. Budayım, biz əkələrimizə padərk etdiyimiz əkələrimiz bizlərə padərk etdiyik. Nəsib et ki, günün günlərini görüşəməmizə. Zoran qanmandan ulularını aladı, padərk etdi. Bəni bərib oturmayımız ağa. Ulamanın için tıra padərk etdi. Malis. Ama yaxşı, rapat. Zoran, təbrik kim edin, Əmr Mərtə? Edin ya. Rahmet. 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 R